Yeni layihəyə başlayıram. Deməli, qara məni basıncan, qoy qarıya mən basım. Deməli, bu hakimiyyət məni özümdən çıxardıb əsəbləşdirənə kimi, qoy elə mən bu hakimiyyəti əsəbləşdirim də. Necə əsəbləşdirim? Oturub fikirləşdim. Nə eləmək lazımdır? Hacı İbrahimin daşşaqlarını vermək lazımdır İlhamın ağzına. Hacı İbrahim Nehrəminin daşşaqlarını vermək lazımdır Leylanın, Arzunun, Mehribanın, Nərgizin ağzına, Arif Paşayevin ağzına. Niyə? Çünki səbəbkar Hacı İbrahimdir axı. Hacı İbrahim, sən kef elə, sənin daşşaqların, Əliyevlərin, Paşayevlərin ağzına olsun.